İki qat Paralimpiya çempionu İlham Zəkiyev öz evimizdir də. Rəqiblərdə o həyəcan qorxuya keçir, amma məndə həyəcan məsuliyyətdən. O, görmə qabiliyyətini itirsə də, həyata inamı sarsılmadı. Güllə sol gicgahından daxil olub, sağ gicgahından çıxdı. Həkimlər valideynlərə hətta bildirdilər ki, hazırlığınızı görün, öləcək qalmayacaq. 6 yanvar öz evimizdir. Yeganə Cansahilin təqdimatında.